Peçeni hazırlamağı çox sevirəm. Xüsusilə də qış axşamlarında peçeni ilə çay içmək adama xoş təsir edir. Uşaqlarım da çox sevdiyi üçün mən tez-tez peçeniyaları hazırlayıram. Hər dəfə də kreativ bir şeylə etməyə çalışıram. Bu dəfə də maraqlı bir peçeni resepti paylaşacağım sizinlə. Mütləq izləyin və sizlər də hazırlayın. Çox dadlı olur. İlk öncə onu deyim ki, əgər dadlı bir peçeni hazırlamaq istəyirsinizsə, şəkər tozu ilə deyil, şəkər pudrası ilə hazırlayın. Baxın, mən gördüyünüz kimi qəhvə üyüdən aparatda şəkər tozunu üyüdürəm, şəkər pudrası olur və peçeniyalar çox dadlı olur belə halda. Gördüyünüz kimi yumurta, kərəyağı, şəkər pudrası əlavə etdim. Bir çimdik duz mütləq bütün şirniyyatları əlavə edirəm. Biraz qarışdırdıqdan sonra duru yağı da əlavə edirəm. Daha sonra 2 xörək qaşığı manna yarması, 2 xörək qaşığı kakos tozu və 2 xörək qaşığı Gerkules, yəni yulaf əlavə edirəm. Həqiqətən də çox dadlı bir peçeniya alındı. Qeyri-adi dadı var idi. Daha sonra mehdi qarışdırır və yaxşıca qarışdırıb un əlavə edib xəmir yoğur. Xəmiri yoğurub, üzərinə salvan örtüb, dəsmal qoyuruq və bir neçə saat qalır, hətta bir gün də qala bilər. Məndə bir gün qaldı, gecə hazırladım, sonra vaxtım olmadı bişirməyə. Sabahsı günü bişirdim, gördüyünüz kimi forma verdim, üzərinə damla şokolad əlavə etdim. İstədiyiniz kimi kəsə bilərsiniz, istədiyiniz qəlblə forma da verə bilərsiniz və 180 dərəcədə 15-20 dəqiqəyə hazır olur peçeniyalar. Çox da bişirib qurutmayın ki, çox bərk olmasın. Amma normalda da elə xırt-xırt, çox gözəl, ağızda əriyən peçeniyalar olur. Mən həm də belə cemli də etdim. Çox dadlı idi cemli. İnşallah sizlər də hazırlayarsınız bu reseptlə. Hələlik, Allah əmanət olun hər biriniz.